Hər il qış fəslində balıq bazarında canlanma müşahidə olunur. Əməkdaşımız Kürçaylı Məmmədov Neftçala və Salyan rayonlarının balıq bazarlarında olub, balıqçılıq təsərrüfatının hazırki vəziyyəti ilə maraqlanıb, onun sayəsində bizə də ağah olacaq vəziyyət. Nəftçala rayonunda balıqçılıq ənənəvi olsa da, son 10 ildə bunu müşahidə etmək bir qədər çətindir. Çünki həm Xəzər dənizi, həm də Kür çayında demək olar ki, balıq xeyli azalıb. Mütəxəssislər bunu ekoloji dəyişikliklə əlaqəli olduğunu bildirir. İndi Nəftçala sakinləri daha çox noğur balıqçılığına üstünlük verir. Belə balıqçı fermerlərdən biri də Bidadi Heybətovdur. 30 hektardan çox olan Nohurda balıq bəsləyən fermer bu işin olduqca çətin başa gəldiyini deyir. Buna səbəb Nohurlarda körpə və əmtəli balıq istehsalı ilə məşğul olmaq üçün suyun az olmasıdır. Lakin balıqçı fermer bütün bu problemlərə rəğmən balıqçılığın inkişafı üçün yeni layihələr düşünür. Ümumiyyətlə Azərbaycanda vətəndaş başına 30 kq kilo gedə məhsulu kimi balıq qəbul olunmalıdır. Hesablamalara görə 2 kilo hal-hazırda Azərbaycanda balıq məhsullarının istehsalına görə hər adam başa vətəndaş başına cəmi 2 kilo balıq düşür. Çalışarık ki, istehsal eləyə artıra tri balığına və əmtəli təzə balığına təxmin edək. Nohur balıqları yeganə sahədir ki, rentabilliyi 55-60%dir. Maya dəyəri 50%-dan da də aşağı olur. Balıq bazarında qiymətləri öyrənmək üçün Salyan şəhərinin mərkəzindəki bazarların birinə üz tutduq. Burada da əsasən nohur balıqlarının satışına üstünlük verilir. Qiymətlərə gəlincə Qiymətlər sabittir, yəni ucuzluqdur. Yəni alış-veriş var, gəliş-gəliş var. Balıq məsəl kötümün kilo 10 manatdır, 9 manatdır, baha dəyər. Bu bladı 6 manata, 5 manata. Şam ayıdır, 7 maahtadır, 6 maahtadır. Ucuzdur. Balığın qiyməti indi normaldır. Qumalılar, bayramla bağlaq da qalxmaz. Hər şey yaxşı olar inşallah. Hələlik Salyanın balıq bazarı durğunluq dövrü yaşasa da, alan razı, satan razı kimi görünür. Ümid etmək olar ki, bayram ərefəsində balığın satışı və alışı hər iki tərəfin ürəyincə olacaq. Eyüb Məmmədov, Kürsəli Məmmədov, Neftçala, Salyan.